Salam dostlar, hər vaxtınız xeyir olsun. Salamlayıram hər birinizi Qazansöyü kanalında. Bu ilk başda olan kiçik bir video. E, nə videosu da onu deyim. Dünən 3870 dollar sərf eləmirəm. Belə bir balansımız var idi. Oradan biz 600 dollar civarında bir pul çıxartmışıq, 640 neçə dollar. Balans ondan sonra e, 3221 olmuşdu və e, həmin balansı cüzi məbləğlərlə qaldırmışıq. Bu həmin kiçik o videodur. Hansı ki bu videoda da gördüyünüz sol tərəfdəki piklərə görə əməliyyatlar gerilib və e, 3200-dən 3304-ə qalxmışıq. 3300-dən isə 3415-ə. Yəni bu kiçik videoda bunu sadəcə paylaşmaq istədim. E, yəni nə isə hansısa bu məbləğləri ara sıra belə desək ki, yüksəldirik, amma video çəkmək imkanımız olmur. Əsas video isə indi başlayır, belə desək ki, hansı ki bu 3619, çünki bura qədər Məbləğlərin necə qaldırdığımızı tam çəkə bilməmişik, amma burdan isə ə, qalan video bütün məbləğlərin hamısı görünür. Burada dostlar sol tərəfdəki 2 dənə piki görürsüz, 5 dəqiqəlik şamlarda 3 dəqiqəlik əməliyyatla başlayırıq və sol tərəfdə dayama nöqtələri olduğuna nəzər alaraq burdan əməliyyata giririk. Əslində biraz daha gözlənilmək, yəni gözləmə imkanımız ola bilərdi, yəni gözləyə bilərdik və əslində şam tam ə çəkdiyimiz paralel xəttdə dəyidildikdən sonra əməliyyat həyata keçirə bilərdi. Sadəcə olaraq ə, elə məqamlar olur ki, onları qaçıtmaq istəmirik də əməliyyata giririk. Ə, 110 dollarlıq bir əməliyyata girmişik. Və baxaq görək əməliyyatımız necə nəticələnəcək. Əməliyyat müddətlərini sürətləndirirəm. Əsas odur ki, ə, qrafikin izahını tam başa düşəsiz dostlar. Deməli, burada baxaq görək necə nəticələnirik. Yəni normalda böyük bir çöküş gəlməldi, hansı ki, amma Şam tam yuxarıya dəydikdən sonra da bu çöküşü verə bilər. Burdan minusa gedirik, dostlar, 110 dollarımız minusa gedir. Əməliyyatın üç başlanğıcı minusla açılır və burdan yəqin ki şamın tam dəyməyini gözləyəcək və tam dəydikdən sonra yenidən əməliyyat açla bilər. Artıq fitil verdi, həmin nöytoyə dəyib. Yəni o həmin nöqtə 2 var sol tərəfdə. Orda iki dənə parallel xətt atanda e, yəni bir tam fitilin təpəsinə, bir də ki şamınla fitilin birləşmə nöqtəsinə atanda bir də paralel kanal yaranır. Həmin xəttin içində dəyib qayıdanın sonra artıq geri dönüş başlaya bilər. Və dostlar burdan yenidən əməliyyata giririk, aşağı yöndə 240 dollar məbləğində. Yenə 3 dəqiqə müddətinə girmişik əməliyyata və baxaq görək bu əməliyyatımız necə nəticələnəcək. Dostlar videolara e, kifayət qədər maraq olduğunu görürəm e, və bu da sevindirici bir haldır əslində. Çoxlu suallar gəlir, çoxlu təkliflər gəlir ee çalışdığım qədər elə dediyim kimi layihəni tez hazırlamağa çalışıram. Amma biraz müddət ala bilər yani. Bacaqdığım qədər ə, tələsirəm və çalışıram üstündə. Gözəl bir layihə ilə qarşınızda olmaq istəyirəm və gözəl maratonlar, yarışlar olacaq bir ə, kanal eləmək istəyirəm buranı. Və baxaq görək bu əməliyyat necə nəticələnir. Burda da deyəsən ə, istəyirik minusa gedək. Ə, baxaq görək Yox, minusa getmədik, amma tam plusla da nəticələnmədi, çünki geri dönüşlər oldu. Yəni minus olmasa da ə, şam olduğu yerdə də bağlandı demək olar. Buradan artıq tam aşağıyöndə yenəcəyini düşündüyümüz üçün əməliyyata girmişik yenə aşağıyöndə. Və baxaq görək əməliyyatımız necə nəticələnəcək. Bu səfər 360 dollar məbləğində əməliyyat girmişik və yenə 3 dəqiqə müddətinə. Hansı ki 5 dəqiqəlik şamlarda izləyirik biz qrafiki və e, deyəsən bu əməliyyat plus e, plus ilə nəticələnə bilər. Yəni e, tam önündə, yəni öncədən görmək mümkün deyil təbii ki, amma qrafikin böyük çöküşünün gələcəyini göstərə bilər burada. Sadcə olaraq aşağı yöndə bir dayama nöqtəsi var. Buranı da fürsətə çevirmək olar əslində 1 e, dəqiqəlik şamlarda çünki bura dayama nöqtəsi ola bilər və burdan 1 və yaxud da 2 dəqiqə müddətinə yuxarı yöndə əməliyyatın irəliləməyi əslində e, mümkündür, dostlar. Belə desək ki, çünki sol tərəfdə gördünüz kimi düşüşdə bir dayanma var və e, bunu fürsətə çevirmək olar əslində. Dostum, bura qədər videonu izləmisənsə, əgər sənə zəhmət, kanala abunə ol, videonu bəyən və yaxud da ki, videoya şərh bildir ə bunlar bizim üçün çox əhəmilidir və bizə dəstəyini bildirmiş olarsan, ən azından biz də videoları çəkməkdə, özümüzdə həvəs taparıq dostlar. Burada gördüyünüz kimi, dediyim kimi 2 dəqiqə müddətində yuxarı yöndə əməliyyat açıldı 100 dollar məbləğində. Ə, amma bir az daha gözləmək olar də əslində, çünki şam tam aşağı nöqtəyə dəyməyibdi və biz birazdan tələsdik. Ümid edirəm ki, bu əməliyyatımız plusla nəticələnər. Yəni bir amma yox. Çox e, tələsmişik. Burdan yenidən əməliyyata girdik. E, 100 dollar bayaq girmişdik. E, 400 olubdu hal-hazırda. Deməli, aşağıdakı əməliyyatın məbləği 300 dollardı, dostlar. Hal-hazırda 300 dollar məbləğində əməliyyatın e, nəticəsini biz gözləyirik və bu da sol tərəftəki dayanmaya görə idi. 5 dəqiqəlik şamlarda da gördünüz dayanma nöqtəsi var idi. Və burada 300 dolların nəticəsini gözləyirik. Dostlar, videoları bəyənirsinizmi? şərhlər bildirməyi unutmayın. Dostlarımızın çoxu aktivdir. Demək olar video paylaşılan andan etibarən həm şərhlər, kommentlər bildirirlər və çox şey tələb eləyirlər. Əslində haqlıdırlar. Mən də yəni bu cür olmaqlarını istirəməsində, bu cür olduğunuz təqdirdə biz də irəliyə getmək istəyirik. Balans hal-hazırda 3976 dollar oldu, dostlar. 4000 dollara yaxınlaşmışıq artıq. Və baxaq görək bu gün balansımızı tam yekunda nə qədər eləyəcəyik. Başlayanda 3619 dollardan başlamışıq, səhv etmirəmsə. Sonda yazarsınız məbləği. Böyük ehtimal mən düzdür. Ekran şəklində yerləşdirirəm. E, amma bu səfər ona diqqət edəcəm, yerləşdirməyəcəm və məbləği də hesablamıram. Siz hesablayıb yazarsınız dostlar. Manatla da nə qədər qazanmışıq, onu da yazarsınız. 3619 dollardan səfələmirəmsə əməliyyata başlamışıq. Deməli, burada yuxarı yöndə yenidən əməliyyat açıldı, 4 ədəd, çünki 4 ədəd bizə kifayət edir ki, biz 4000 dolların üzərinə yenə yəni, addım ataq. 4000 dollardan yuxarıda bir məbləğdə dayanaq. Və baxaq görək əməliyyatımız necə nəticələnəcək. 15 saniyəlik şamlarda gözəl bir yüksəliş var idi, amma hal-hazırda bir çöküşlə də qarşı-qarşıya yayıq, amma dayanma nöqtəsi var sol tərəfdə. Son saniyələrdə plusla bağlanırıq dostlar. 4011 dollar hal-hazırda balansımız var. Və çox gözəl bir məbləğdir bu. Deməli, burada nə edirik? Keçirik bir dəqiqəlik şamlarda grafiki analiz edirik, baxırıq. Daha sonra 5 dəqiqəliklərdə. Deməli, burada dostlar sol tərəfdəki sıxılmanın tam pik nöqtələrinə görə əməliyyat girilib əsində, amma E, videonu hal-hazırda izlədiyim müddətdə deyə bilərəm ki, burada əməiyətə girmək düzgün deyildi. Yəni soradan e, baxanda daha aydın görünür insanın özünə. E, nəyə görə burada belə bir əməiyətə girmişik, onu bilmirəm. Yəni şəxsən bunu gözləmək lazım idi sol tərəfdə çünki dayama nöqtəsi var, paralel xətt də çəkilib. Ora qədər gözləmək mümkündü. Və qırılmalar, daha doğrusu sıxılmalar olan nöqtədə əməiyyata girməyin o qədər əhəmiyyəti yoxdur, çünki aşağıdan yuxarıya özünə güvənən yaşıl şamlarla gəlir və ən aşağıda gördüyünüz kimi tərsinə çiyin baş çiyin informasiyası var və e, belə dəsək ki, əməliyyatın yuxarı yöndə gedəcəyini işarət edir bizə və burada yenə böyük ehtimalla ki, tələsirik, çünki cüzi dayanmalar ola bilər və bu bu da bizi minusa apara biləcək bir məbləğdir hal-hazırda e, 260 dollar hətta 300 dollar elədik buna. 300 dollar məbləğində əməliyyat görmüşük. E, burada bizim bəxtimiz belə gətirə bilər ki, dayanma nöqtəsindən yuxarı yöndə e, yaşıl şamlar tam intensiv şəkildə hərəkət edəsə, əməliyyat gələ bilər. Yəni bu əməliyyatın özü şəxsən belə deyə bilərəm ki, öz əməliyyatım olmasına baxmayaraq çox səf bir əməliyyatdır. E, nəyə görə? Burada yuxarı yöndə əməliyyat açılsaydı minimum açılmalıdı 5 dəqiqə müddətinə. Minimum o da Yəni bir dəfə tam yaşıl şamın müddətində açılmalıdır. Ki normal əməliyyatsa 10-15 dəqiqə müddətindən yuxarı yendə açılmalıdır. Hansı ki əməliyyatımız plusla bağlıdır, düzdür, amma yenə də səf əməliyyat idi və bu mənim əməliyyatım olmağına baxmayaraq deyəcəyim bir şeydir, dostlar. Çünki mən sizinlə hər zaman çalışmışam, səmmim olum, səfləri də, düzləri də, istər balansımı da, hər bir şeyi sizinlə tam şəkildə paylaşmışam. 4174 dollar və burdan biz 70 dollar məbləğində yenidən əməliyyata girdik. Bunu nəyə görə girmişik dostlar? E, yəqin ki, balansımızı 200 4200 dollar eləmək istəyirik. Hansı ki 4200 dollar e, məbləği biraz 4000 dollardan da yuxarıda olduğuna görə e, necə deyirlər, e, daha insana 4000 dollardan uzaqlaşdırdığı düşüncəsinə e, qapılmağa kömək edir və daha rahat əməliyyatlar edirsən. Yəni burada yəqin ki, bunu düşünmüşük. Amma dostlar, siz belə şeylər eləməyin. E, çünki bu video seriyasını başdan sona izləyənlər bilir ki, biz hal-hazırda ki, məbləğə 50 dollardan gəlmişik. Cəmi isə 50 dollardan və mən e, hal-hazırda burada nə qədər minusa getsəm də, toplamda itirəcəyim məbləğ 50 dollar olur. Ki bunun üzərinə biz e, hardasa 1500-2000 dollara yaxın da pul çıxarış eləmişik. Bu hal-hazırda ki məbləğdən əlavə olaraq 50 dollardan indiyə gələənə qədər 1500-2000 dollar civarında da bir pul çıxarışımız var. Hansı ki, bir dənə pul çıxarışını da yenə paylaşacağam. Ondan əlavə paylaşmadıklarım da var, çünki vaxt elib çəkə bilməmişəm. Hal-hazırda burada 4174-dən 70 minusa getdi və 4100 dolların da 100 dollarını əməliyyata yatmışıq. Deməli, burada yenə yuxarı yöndə əməliyyat atmışıq, dostlar. Və e, burada artıq yuxarı yöndə əməliyyat gedə bilər çünki sıxılma yarandı və artıq yaşılışım intensiv şəkildə yuxarı yöndə hərəkət et etməyə başlayıb. Baxaq görək bu əməliyyatımız necə nəticələnəcək. Ümid edirəm ki, bu da plusla nəticələnər və yuxarı yöndə tam nöqtəyə dəyidildikdən sonra orada bir dənə də əməliyyat açmaq imkanımız var. Hansı ki 4195-i 10 dollarda açsaq 4210-da keçirik. Və baxaq görək Əməliyyatımız necə nəticələnəcək? Burada 10 dollarlıq bir ədəd əməliyyat açmışıq, dostlar. Yenə də dayama nöqtəsinə görə, həqiqətən, bayaqdan ə, həmin xətləri çəkmişəm deyə artıq hər birini təşrir izah eləmirəm, çünki 2 dənə məqam var və həmin 2 məqam arasındakı belə desək ki, ə, qiymətin düşüş və yüksəlişi üzərində əməliyyatlarımızı açırıq. Bu əməliyyat isə, dostlar, ə, deməli 4200-dən sonra biz yenidən əməliyyat açmaq istədik və e, kompüterdə əməliyyat açdıq, necə açdıq? E, şamı gördük və çox tələsərək əməliyyat açdıq, video isə ondan sonra başladı. 4204 dollar bayaq balansımız var idi. Həmin balansdan 100 dollar məbləğində aşağı yöndə əməliyyat açılıb. Dəyiyim kimi kompüterdə əməliyyat açıldı və ondan sonra videonu başlattıq biz, çünki əməliyyat nöqtəsini əslində güvənirdik, amma yanılmışıq. Demək ki, dostlar Ə, hər səfər dediyim şeylər də bunlardır. Tələsmək lazım deyil, çünki tələsmək insanı səhvlərə doğru aparır və görürsünüzmü, əməliyyat ə, necə hansı nöqtədə minusla bağlanır. Gördünüzmü? Yəni şam tam gəldi, dəydi və qayıtdı. Burda isə əməliyyatımız yenidən əməliyyata giririk. 100 dollar girmişdik və indi isə ə, 29 ədəd 290 dollar. Yəni ki 300 eləmək istəmişik, amma ə, deməli səfli ilə 290 dollar açmışıq. Və görürsünüzmü, bir dənə tələsmək hal-hazırda 4200 dollardan 3814 dollara düşməyimizə səbəb olubdu, dostlar. Yəni tələsməyə ehtiyacı yoxdur. Hansı ki sizdə yəqin ki, balans yuxarı məbləğdə olmayacaq və tələsdiyiniz müddətə çox itirəcəksiniz və itirməyə başladığınız müddətə istər istəməz insan təlaşlanır və təlaşlandıqca səhvlər eləməyə meylli olur. Yəni tam təcrübə toplama incəyə qədər bu itkilərin qabağını almaq sizdə bir az çətin olacaq. Yəni ona görə çalışın, tələsməyin. Bizdə indi biraz həm təcrübə, həm e, belə desək ki, ən əsası da Allahın köməyi ilə, təbii ki, insan e, yəni mən şəxsən özümü deyirəm, mən Allah'a inanıram. Təbii ki, hər zaman hiss edirəm ki, mən onun köməyi ilə bu vəziyyətdən çıxıram və özümdə səbir, təmkin, həm də iradə və məntiq tapa bilirəm. Yəni bunları mən hər zaman belə hiss edirəm ki, onları onun sahəsində e, özümdə tapıram və bu vəziyyətdən çıxa bilərəm. Dostlar, e, yəni çalışın, tələsməyin. E, necə deyirlər, itkilər daha böyük itkilər gətirir. Hal-hazırda baxın, girdiyimiz əməliyyatın məbləğini e, görə bilərsiniz. 3815 dollardan, 14 dollardan daha doğrusu 500 dollar məbləğində yenidən aşağıyöndə əməliyyata girmişik, hansı ki dayama nöqtəsi yaranıb. Şam aşağıyöndə hərəkət eləməliydi və biz 500 dollar məbləğində əməliyyata girdik burada. E, və baxaq görək əməliyyatımız necə nəticələnəcək. Şamlar hal-hazırda aşağıyöndə hərəkət edə bilməlidir. Yəni 5 dəqiqəlik şamlarda da 1 dəqiqəlik şamlarda da bu dayama nöqtəsindən aşağıyönə doğru intensiv olaraq bir hərəkət getməlidir. Ancaq nədənsə şam olduğu yerdə dayanır və bir az təhlükəli bir məqam yaradıb. Hətta son saniyələrə doğru e, çox daha təhlükəli olmağa başladı. Və baxaq görək əməliyyatımız necə nəticələnəcək. Deməli, əməliyyatın yəqin ki bitməyinə saniyələr qalib artıq. Burda nəyə görə göstərməmişəm bilmirəm. 500 dollar hal-hazırda əməliyyatımız var. Görürsünüzmü? ə son saniyələrdə son ə, anlarda necə yuxarı doğru hərəkət etməyə başladı və bu əməliyyat minusa gedir hal-hazırda. Yəni 3000 ə, sadəcə burdan ə, 20 dollar geri qaytdı. 3324 dollar hal-hazırda balansda pul var. Burada ə, biraz qrafikdə ə necə deyirlər əməliyyatlar donub qalıb amma hal-hazırda minusdu yəni bunların heç biri bu dəqiq gözləmir. Burada yeniləyirik və yenidən qaydırırıq. Deməli, burada məqamı gözləyirik. Burada əslində kompüterdə baxırıq biz əməliyyatlara. Onun üçün 30 dəqiqəlik şamlarda həmin daima nöqtəsini təkrar tutmağa çalışırıq. Əməliyyata girdikdən sonra həmin nöqtəni də göstərəcəyik sizə. Təkrar yəqin ki videoda. Burda dostlar nəyə fikirləşirəm mən? 1300 dollar əməliyyata girməyi fikirləşirəm. Kompüterdə balans beləc əməliyyat məbləğini yüksəltmişəm, 100 dollar əlavəmişəm və 6 dəqiqə müddətinə burda əməliyyata girəcəm, 3 dəqiqə müddətinə yox. Baxaq, əməliyyatın nöqtəsini tam gözləyirik biz kompüterdə hal-hazırda və xəttimizi çəkib atmışıq. Həmin nöqtədən əməliyyata girməyi planlayırıq. Bu hal-hazırda 30 dəqiqəlik şamlarda qrafiki izləyirsiniz və Hal-hazırkı nöqtədə bir dayanma nöqtəsi var və biz onu tutmağa çalışırıq. Həmin nöqtədən əməliyyata girəcəyik, dostlar. Video biraz uzun alındı, amma məncə videonun sonuna qədər baxmağa dəyər bir video oldu. Həm minusların çoxluğu, həm əməliyyatların böyüklüyü məncə bu videonu daha da maraqlı elədi, dostlar. Mənim fikrimcə, yəni bu belə oldu. Burada artıq biz əməliyyat məbləğini dəyişdik və əməliyyata girəcəyik. Gördüyünüz kimi ee 13 ədəd 100 dollar. Yəni məbləğində əməliyyata giririk. Eee nəyə görə əməliyyat məbləğini daha da çoxaltmıram? Çünki keçən səfər yanlışlıqla, yadınıza gəlirsə, keçən səfərdə videoda dedim, biraz çox ola bilər ki, əməliyyata girərəm, çaşıb yəni 1000 dollarları girməyim əməliyyata. Onun üçün 100 dollarla 13 ədəd əməliyyat atdım və baxaq görək bu əməliyyatımız necə nəticələnəcək dostlar. Ümidvaram ki, bu əməliyyatımızda plusla nəticələnər və gözəl bir qazanç əldə eliyərək burdan ayrılaq. Amma dostlar, sizə nəyi məsələ görə bilərəm? Hal-hazırda belə fikirləşsək, bu qazanç bizə nə verəcək? Deməli, 1300 dollar əməliyyata girmişik, hardasa 1200 dollar bizə qazancı var bu əməliyyatın. Toplamda gələn məbləğ 4500 dollar civarına gəlib çatır. Amma mənim fikrimcə lazım deyil. Çünki 4200 dolları hal-hazırda bayaq biz əldə etmişdik və onun üstündən 300 dollar qazanmaq üçün e, necə deyirlər 4200 e, dollardan 2000 dollara qədər düşmüşük. Yəni 2000 dollar hal-hazırda biz e, minuslarla gəlmişik və minus 1300 dollar, yəni 700 dollar minus olub, 1300 dollar isə əməliyyatdadır və bu qədər riskə getməyə ehtiyac yoxdur 300 dollar qazanmaq üçün. Hansı ki Forexdə təbii haldır, yəni 1000 dollar, 1500 dollarla 100 dollar, 200 dollar, 300 dollar qazanırsan, amma binar opsionlarda bu qədər riskə getməyə ehtiyac yoxdur. Yəni qazanmısansa, çalış, ə, belə desək ki, dayan. Mən sadəcə video çəkirəm deyə, həm ə, video çəkən müddətdə əməliyyatların ə, belə desək ki, gedişat müddəti daha da kiçik olmalıdır. Video hal-hazırda ki, video 110 dəqiqəlik bir videodur. Mən bunu sürətləndirə-sürətləndirə bu vəziyyətə gətirib çıxartmışam, çünki Yəni daha da uzun müddətlər atsam, daha da video uzanacaq. 305-500 dəqiqəlik videonu montaj etmək də çətindir. Onsuz da, yəni telefonla işləyirəm deyə montajları belə biraz çətini çəkirəm. E, Məbləğlər də yəni dediyim kimi, həm də dəqiqələr artıq uzandıqca biraz çətinlik yaradır. Mən yəni həm də video çəkirəm deyə daha maraqlı alınsın deyə bunları edirəm. Bu sözləri nəyə görə sizə deyirəm? Çünki dostlar, e, Ya bura gördüyünüz kimi dayama nöqtəsi görürsüzmü? Dayama nöqtəsində 30 dəqiqəli şamlarda sizə göstərdim. Bunları sizə ona görə deyirəm ki, siz bunu etməyin. Həm bu qədər riskə getmə ehtiyacı yoxdur, həm də kiçik time kiçik e, dəqiqələrdə, yəni əməliyyat açmağa o qədər də ehtiyac yoxdur. Çalışın e, 10-15 dəqiqəlik əməliyyatlar açın, 5 dəqiqəlik şamlarda və e, necə deyirlər, əməliyyatın nöqtələrini gözləyin. Video uzun uzun oldu deyə mən məcbur tələsik əməliyyatlara girirəm, ona görə minuslarım öbür az da çox olur. Yoxsa belə desək ki, video çəkməyəm momentlərdə mən əməliyyat eləyəndə o qədər də çox minuslar yaşamıram əslində. Və burada 1300 dollarımız deyəsən plusla bağlanmağa çalışır və şam yetərincə çöküşlə aşağıyönə hərəkət edib bu artıq bizə 4500 dollar balansa gətirib çıxaracaq deyəsən. Dostlar, bu videoda bura qədər. Sağ olun, özünüzə yaxşı baxın. Hər birinizə bolca uğur və qazanc arzu edirəm. Qazanc yolunda olmağa davam eləyin. Qazanc yolunda olun. Çalışın və qazanın, dostlar. Sağ olun.